Axşamınız xeyir olsun. Ayurvedə vaxt faydalı saatındır. Aparıcınız mənəm, həkim diyetoloq Tutu Zeynalova. Bugün sizə yeni ildə çox gözəl bir veriliş vəd edirik. Həm faydalı məsləhətlərlə, həm faydalı musiqi ilə, həm də aşpazımızın özəl resepti ilə qarşınızdayıq. Odur ki, ekranlara biraz daha yaxın əyləşin ki, axşamın ən pozitiv verilişini qaçırmayasınız. Qeyd edim ki, faydalı saat iş media məhsuludur və həftə içi 5 gün saat 6-dan 7-yə kimi mənim təqdimatım da ARB kanalında yayımlanır. Gəlin ənənəyə sadiq qalaq, aşpazımızdan başlayaq. Paris Bistro restoranından Elxan Hüseynov bugün bizimlə bərabər olacaq. Elxan, buyurun. Xoş gəlmişsiniz Elxan, necəsiniz? Yeni iliniz mübarək bir sizin daha. Bahəm. Və mənə maraqlıdır bugün 2020-ci ildə xanımlara özəl hansı menyumuz olacaq? Deməli, ingredientlərimiz çuğundur, yumurta. Çuğundur, yumurta, kartoşka. Kök. Kök, nar, mayonez. Və göyərtilər. Göyərti, süd və soğan. Burada necə olacaq? Biz onları sürtkəcdən keçirib layla yığacaq yəqin ki, nə mi? Üzərinə də nar əlavə edəcəyik. Bəli. Aha. Tort şəklində. Tort şəklində. Bu bir salat var, adı nar qolbağıdır. Onun ortasını belə kəsirlər, boş qalır, qolbağa oxşuyur. Yəqin bəli, o tip dənəsəm. Əla, nuş olsun hər kəsə. Pəhrizdə olanlar zeytun yağı ilə də hazırlaya bilərlər bu salatı. Şərt deyil belə qat-qat olsun. Eləcə bu ingredientləri doğrayıb, üzərinə zeytun yağı əlavə edib istifadə edə bilərlər. Xoş olsun. Və növbəti qonağımız çox sevilən müğənni 90-cı illərin məşhur Karvan qrupunun əfsanələrindən gəlişi ilə hər zaman coşku gətirən dostumuz İlqar Xəyal bizimlə bərabərdir.
Bravo. Sizin mənə, sənin mənə əlin çatdısa da... Bayaqdan əlimi uzatmışam, Tural ha çəkdi əlimi, görmədim. Amma mən bilirəm ki, sən əl çatmaz bir doktorsan, əl çatmaz bir həkimsən. Çox dəyərli bir mütəxəssissən, öz işinin mütəxəssissən. Baxmayaraq ki, həm də aparıcısan. Düzdür, biz keçən verilişdə bir balaca qırdıq bir-birimizi. Dedim, ay balam, həkimsən, get həkimliyi verilə. Sonra mən yazdım ki, sən doğrudan həkimsən. Deyirəm, boş etmə, bunun yalanı da olur ki, iş yerim falan yer. Sonra deyir ki, hə, doğrudan həkimimmişsən. Dedim, qərar ver, ya həkim, ya doktor, ya diktor. İnstagram səhifəsində gördüm ki, səndim və Tutuq xanımın çox patientləri var ki, ona müraciət edirlər, kimlərəsə yardım edir. Kimin ki, iradəsi çatmır, pəhrizi saxlaya bilmirlər, sonra deyirlər, getdim tutuğun da yanına, arıqlaya bilmədim. Bir soruşan yoxdur ki, ay bala, sən bu tutuğu dediyini elədin, arıqlamadın, yoxsa eləmədin? Yox, həqiqətən elədi. Doğrudan, bütün, ümumiyyətlə, doktorların, həkimlərin verdiyi təlimatı mütləq mənada əməl eləmək lazımdır. Bu əməl olunmayanda mənə elə gəlir ki, müalicə də çox keyfiyyətsiz olur. Yeni il necə keçdi, bayram? Ümumiyyətlə, bugünə kimi ən maraqlı yeni ili necə xatırlayırsan? Xarici ölkələrdə, Azərbaycanda, harada daha çox, daha yaxşı keçir? Yeni il bayramı, ümumiyyətlə, bilirsiniz, çox, mənim üçün çox sevindirici bir bayramdır. İlk növbədə, belə deyək də, bütün dünya, bütün bəşəriyyətin, bütün insanların ən əsası da ki, balaca uşaqların yəni ən sevdiyi bir bayramdır. Mən də uşaqlıqdan bu bayramı çox sevirəm. Çünki burada rəngarəng oyuncaqlar var, burada rəngarəng rənglər var, nağıl qəhrəmanları var, bir nağıl var, yeni il nağılı var. Burada ən azından Şaxta baba var, ən azından qar qız var. Mən 7 yaşında bilmişəm ki, patuşkamın altına, balışımın altına hədiyələri atam qoyur. Elə zülüm-zülüm ağlayırdım bunu öyrənəndə ki, deyirdim ki, bu mən niyə dediniz də, kaş elə bilərdim. Yox, hər halda əgər bizim kişi yaşlı dostlarımız baxırlarsa bu verişdə, siz tutuq xanıma inanmayın. 7 yaşa kimi Şaxta baba qoyur, sonra babalar. Şaxta baba gətirir bu hədiyələri və Şaxta baba uzaq Laplandiyadan bizə qonaq gəlir və hər il bizim arzu və istəklərimizi yerinə yetirir, bizim istədiyimiz hədiyələri bizə gətirir və bizə təqdim edir. Bu sözsüzdür, yəni ki, mən balaca dostlarım. Siz bizə fikir verməyin, biz biraz böyümüşük. Və ümumiyyətlə, yeni il bayramı mənim üçün çox sevindirici bir bayramdır, amma əsas olsun ki, mən bu bayramın bir neçə ilini qeyri-adi bir situasiyalarda. Misal üçün, bu bayramın iki ilini mən hərbi posta keçirmişəm. Mən necə deyilər, ordu sıralarında xidmət eləyəndə, bütün əskərlər orada deyib güləndə, sevinəndə, yəni əskər klubunda şadyanalıq eləyəndə mən hərbi posta keçirmişəm. Sonra bir neçə il mən bu bayramı avtomobilin içərisində tək tənha, tıxacın içərisində bu Bakı dəniz kənarı bulvarının yanında, yəni tıxacda keçirmişəm. Çünki bir məkandan digər məkana proqrama... Axı, siz heç vaxt gecikmirsiniz tədbirlərə? Mən onun bir dəfə oldu, yəni bu iki dəfə, bir il, iki il yəni bu oldu və ondan sonra mən qərara gəldim ki, nəhayət öz transportumu, belə deyək, dəyişim. Yəni artıq avtomobillə yox, bir məkandan digər məkana digər bir vasitə ilə gedirəm. Nə ilə gedirsiniz? Vertolyot deyir, narahat olmayın, təyyarə deyil. İlqar xəyal özünə tədbirlərə vaxtında çatmaq üçün vertolyot alıb. Yox, bu belə... Helikopter alıb. Helikopter. Təyyarə deyil. Sadəcə olaraq... Təyyarə deyil. Yox, balaca bir skuterdir. Yəni, iki motor... Şeydir, çox, yəni bir o qədər də balaca deyil, bəli, bir avtomobillə bərabər olan bir skuter də deyil, sözün əsr mənasında bir bayqdır, belə deyək də. Aha, super. Və... O özü sizə yaraşardır, əsr. Hə, bayqla o avtomobillərin arasından, insanların arasından şütüyərək, yəni növbəti iş yerimə gedirəm ki, həm öz adıma xələl gətirməyim, həm gecikməyim, insanları əsəblərinizi qoruyursunuz. Bəli, məyus eləməyim və s. Amma sözsüz ki, səhnəyə çıxanda da artıq paltar dəyişməyə imkan olmur. Ona görə
artıq o əsl bikerlərin geyindiyi geyimlərdə, yəni dəri paltar, gödəkçə filan. Yeni il ərəfəsində məni gödəkçədə, dəri paltarda görən insanlar heyrətlənməsinlər və bunun səbəbi də məhz budur. Və bu günləri, bax bu verilişdən və bunu açıqladım ki, mən yəni motosikletlə gəldiyimə görə, ona görə məhz belə paltarlarda səhnəyə çıxıram. Yəni mən buna məcburam, yoxsa proqramlara gecikəcəm. İlqar, ən maraqlı yeni ili hansı ölkədə keçirmisən? Ən maraqlı yeni il, yeni illərin hər yeni ilin özünə yəni xarici ölkələrdən danışıram. Xarici ölkələrdən ən yadda qalanım. Əlbəttə ki, Karvan qrupu ilə keçirdiyim yeni il heç vaxt unudulmaz. Karvan mən bu barədə bir dəfə danışmışam efirdə. Bir dəfə də təkrar eləyim, çünki xalqımızın sayətindən artıq çoxdur. Günü-gündən də maşallah çoxalır. Sizin tamaşaçılar üçün danışım. Sizin tamaşaçılar üçün danışım. Biz deməli 90-cı illərdə Karvan qrupu ilə Azərbaycan diasporasının yeni il münasibətilə təbrik etmək üçün konsert proqramı ilə İsveçrəyə yola düşmüşdük və böyük bir proqramla oradan 6 konsertlə çıxış elədik. Baxmayaraq ki, yeni il ərəfəsində günə 2 konsert, 3 gün biz orada çıxış elədik və Azərbaycanlıların da sayətindən artıq orada çoxdur. Və ayın 31-dən 1-nə keçən gecə onlar bizi özləri ilə birlikdə öz klublarında, yəni yeni ili qarşılamağa dəvət elədilər azərbaycanlılarımız. Orada təkcə bizim Bakıdan, ümumiyyətlə Azərbaycandan gələn azərbaycanlılar deyil, həm də cənubi azərbaycanlılar da var idi ki, onlar hamısı birlikdə bu bayramı qeyd eləyirdilər. Əla, çox və Avropada bilirsiniz ki, belə bir ənənə var. Saat 12 dəqiqələrində o əqrəblər bir-birinin üstünə duranda insanlar küçəyə çıxırlar və o zaman başa düşürsən ki, ətrafda deməli digər klublardan deməli zəncilər, o birisi klubdan Asiyalı deməli Çin vətəndaşları ola bilər, Koreya vətəndaşları ola bilər. Bilər, digər klubdan, misal üçün, yerli İsveçlilər çıxırlar və s. Və onlar küçədə hamı bir-biri ilə qucaqlaşırlar, öpüşürlər, bir-birini təbrik edirlər. Happy New Year, Happy New Year, Snowm Godum, yeniliniz mübarək, hərə öz dilində təbrik edir bir-birini. Və məndə də elə bir təsadüf oldu ki, mən zəncilərin klubundan çıxan bir, belə deyək də, Pətnitsaya Azərbaycanca nə deyirlər? İlqar Xəyalın İsveçrədə yeni il gecəsi başına gələn maraqlı hadisəni reklamdan birazdan biləcəksiniz. Sonra. Thank you.
Artıq özümü nazik kimi hiss elədim bayaq. Amma super oynayırsınız ha. Onun biri də var İlqar. Bu şəkildə oynayırlar. Rock and roll. Aha. Aha, rock and roll. Onun hər halda sinxron olaraq məşq eləyərik. Gələn dəfə mənim üçün rock and roll üstündə məşq eləyərik. Gözləyin, yeni məşqlər, yeni məşqlər. Bəli, yeni ildən qoy biraz istirahat eləyək, yeni ilin ağırlığından sonra. Ondan sonra biz Tuxanla mütləq gələn verişimizdə bir rock and roll oynayacaq sizinlə. Mütləq, mütləq. Elxan, necədir vəziyyət? Belə də yavaş-yavaş. Yaxşı. Deməli, biz nə edirik? Biz sürtkəcdən keçiririk, pişirdiyimiz kökü və çuğunduru və kartofu. Kartoşkanı, çuğunduru, yumurtanı, kökünü süzgəcdən keçirib bu cür qaydada. Duzunu necə bəs? Duzunu hər sloydan bir əlavə edirik. Aha, və azərduzdan istifadə edirik elədir bu arada. Və dostlar, kim ki pəhrizdədir, çalışın ki köklə çuğunduru az bişirin. Çünki onlar çox pişdiyi zaman qlisemik indeksləri yüksəlir, yəni qan şəkərimizi sürətlə yüksəldirlər. Kartofdan daha az istifadə edək. Və məsələn biz bunu necə edə bilərik? Onları xırda-xırda doğraya bilərik. Daha sonra üzərinə zeytun bağlarının belə tünd rəngli qablaşdırmada olan zeytun yağından əlavə edə bilərik, nar da əlavə edə bilərik. Yəni ingredientlər olduğu kimi qalır. Sadəcə köklə çuğunduru daha az bişiririk və zeytun yağı ilə hazırlayırıq ki, salatımız kalori bombasına çevrilməsin. Düşünürəm ki, evdə sənin tərəf müqabilindimi, həyat yoldaşınmı deyim, uşaqların maması mı deyim mi? Yəni sənin ixtisasında olsa ev ekonomiyla yaşamaq olar, belə valla. Həm ziyarət, həm ticarət söhbətidir. Evdə heç kim qalmayıb, hamısı qaçıb anam gilə. Hamısı qaçıb ki, o pişirsin, biz yeyək. Hamısını arıqlatmışsan evdə yəqin də, hə? Yox, mən evdə yemək bişirmirəm, anam sağ olsun. Yeri gəlmişkən, indi mənim üçün çox maraqlıdır. Bax, evdə mənim həyat yoldaşım, Allah eləməsin, qulaqlara qırqışın, birdən diyetoloq olaydı. Mən nə eləməliydim indi? Açıram xaladini, xaladini. Yox, nə demək istəyirsən? Orada bir dənə, misal üçün, alma görürəm, bir dənə üzüm dənəsi görürəm orada. Ya da görürsün, iki dənə sıçan acından asıb özünü xaladini üçün. Asıb xaladini, soyducunun içərisində. Bu, valla, bunu hər kişi bunu dözə bilməz. Yox, bax, əslində bizim millət belə səhv düşünür hər zaman ki, diyetoloqsa, yəqin siz evdə işlə yemirsə, yəqin siz evdə ac qalıb. Bizim evdə nə yoxdur, deyim. Qənd yoxdur, konfet yoxdur. Bizim evdə qənd, konfet yoxdur. Hə, yoxdur. Yoxdur bizim evdə də qənd, konfet. Salamda. Qalan çörək, qara çörək həmşə olur. Yumurtadır, yağdır, peyndirdir, nə bilim, bütün məhsullar var, təbii bütün məhsullar var yəni. Ümumiyyətlə, bilmirəm, bax, mənə inanırsınız, inanmırsınız, öz işinizdir, öz problemimizdir. Mən son, heç yadıma gəlmir ki, 10 ildə ümumiyyətlə qəndlə çay için. Mən çayla içdiyim, bax, bir dəqiqə hal-hazırda heç nəsi içirəm. Çünki burada nə xurma var, nə kişmiş var, bəlkə də varsa da vermirlər. Gizlətmişik. Yeni ildə o qədər yemişsiniz də, hələ paytaxt salatı qutarmayıb evdən. Birdən burdan o xurma ilə çay verim ki, kəlsin. Yəni ki, bizim o quru meyvələr ki var, mən onlardan istifadə edirəm. Ümumiyyətlə, keçən verilişdə də danışdıq, orqanik qidadan danışdıq. Ümumiyyətlə, bizim evimizdə mən sizi inandırıram ki, bax, son 10 ildə ümumiyyətlə qənd, şəkər tozu ola bilsin var. Çünki mürəbbələrə filan əlavə edirlər. Yəni, bu istər-istəməz onsuz da alınan bir şeydir. Amma çayı şəkərlə içmək söhbəti 10 ilə yaxındır ki, bu məsələ qapanıb artıq. Çünki təbii meyvələr var, quru meyvələr var ki, xurma var, kişmiş var, qaraşısı var, ağı var və s. Ah, qara, qara kişmişimiz var və s. Ah, kişmişimiz var, qara kişmişimiz var. Bəli, yəni nədən də ki, bu meyvələrdən istifadə edilməyiniz? Özü də ki, bilirsiniz ki, onların çox müalicəvi əhəmiyyəti var. Bəli, qan damar sistemini möhkəmlədir, damarının iç divarlarını möhkəmlədir. Bu quru gavalı, belə deyək də... Bağırsaqlar üçün faydalıdır. Bəli, quru ərik nə üçün faydalıdır? Ürək damar sistemi üçün çox faydalıdır. Enerji verir, dərimiz üçün. Xurmanın içində nə qədər mikroelementlər var, xurmanın özü. Hal-hazırda İlqar Xəyalın musiqisini, növbəti ifasını eşidəcək, sonra 5 faydalı məsləhət alacaq. Elə bilməsin ki, bu quru meyvə söhbəti ilə faydalı məsləhətlərdən yan keçdik.
Dəniz küləklə oynadım, vəhşi fələklə oynadım. Yaşıl çəməndə dalğalar, budaq çiçəklə oynadım. Deniz o mavi gözlü qız, şaşdı tufanla oynadım. Ürəklə canla oynadım, coşdu içindən qaynadım. Faydalı saat davam edir dostlar. İlqar Xəyal bu gün bizimlə bərabərdir və çox belə pozitiv əhval-ruhiyyəli bir verilişimiz var və Elxan da bu əhval-ruhiyyəyə uyğun nar qolbağı salatı hazırlayır. Nar salatı. Nar salatı. Mən adını qoydum nar qolbağı. Qolbağa oxşamır İlqar, bax. Oxşayır. Oxşayır.
Yəni o saatı oradan çıxartsaq, burada hətta yer də var, bax belə qolbaq kimi olub. Burki nar salatı olsun. Yaxşı, Elxan verir nar salatı. Elxan Instagram səhifəsi Elxan Altxət Hüseynovdur. Orada da reseptləri paylaşır, xanımlar faydalana bilərlər. Və gəlsin İlqardan 5 faydalı məsləhət. Həyat tərzi, musiqi, nə bilim, nə istəyirsiniz? İlk məsləhətim odur ki, alnı açıq, beyni açıq bu həyatda yaşamaq, fəaliyyət göstərmək üçün ilk növbədə biz tam mənada öz yuxumuzu almalıyıq. Yaxşı yatın yeni ildə, 2020-ci ildə. Yaxşı yatmaq lazımdır, çünki yuxusuzluq bizi həm deməli, tormuzlandırır, işdən qoyur, keyfiyyətli şəkildə öz işlərimizlə, planlarımızla gün ərzində hansısa bir bəlkə də məişət işlərini görmək üçün sadəcə olaraq bizi tormuzlayır və bizim heç bir işimizin sonunda biz keyfiyyətli bir nəticə göstərə bilmirik. Ona görə mütləq mənada yaxşı yatmaq lazımdır, mən belə düşünürəm. Bunlar hamısı spontan gəlir. Yəni, mən ekspromt olduğuna görə birinci ağlıma gələn şeyləri deyirəm də. Çox qısa. Düşünürəm ki, yatan zaman, mətləb, evdə hansısa bir pəncərəni azca açıq qoy, istəyir quş olsun, istəyir bayırda. Evinizi havalandırın. Mütləq mənada havalandırmaq lazımdır. Çünki şəhərdə, meqapolisdə yaşayan insanlar, siz bilmirsiniz ki, hansı bir vəziyyətdə. Çünki aşağıdan gələn qonşudan, üstə yaşayan qonşuların, belə deyək də, məişət alətlərindən, qaz aparatlarından mı, kondisionerlərindən mi, kombinələr mi, onların evlərindən gələn o bütün qazlar bizim evimizə dolur və s. mütləq mənada imkan varsa şəhərdən kənarda yaşayın. Ümumiyyətlə, biz xarici ölkələrdə, yəni ümumiyyətlə varlı insanlar hamısı şəhər kənarında yaşayırlar. Bu ikinci bir məsləhət, yəni mütləq təmiz hava utmaq lazımdır. Üçüncü məsləhət də verək, sonra sizə hədiyə verək. Mənə hədiyə verirsiniz, tamaşaçılara hədiyə verirsiniz. Mənə hədiyə, onda o zaman dərhal gözəl bir məsləhət. Narı tumsuz yeyin. Deməli, yaxşı yatın. Çünki narı tumla yeyəndə qəbizlik yaradır. Doğrudur. Evinizi havalandırın və narı tumsuz yeyin. Bu İlqar Xəyalın sizə olan faydalı məsləhətləridir. İlqar, sizə Astara çaydan hədiyəmiz var. Astara çayı için. Bəli, Astara çayı için. Bu da dördüncü faydalı məsləhət olsun. Biz keçid alırıq sponsor vaxtına və daha sonra İlqar Xəyalın yeni il mahnısını eşidəcək. Yeni bir mahnıdır və 2020-ci ildə yeni mahnılar yenə var. Biz biraz əvvəl danışdıq bu haqda. Hər kəs üçün uğurlu olmasını diləyirik. İlqar Xəyalın da yeni mahnıları inşallah ona biraz daha uğur gətirər. Biz isə sponsor vaxtına keçək. Təşəkkürlərim var staj düzümüm və makyajım üçün. Kəmalə xanıma təşəkkür edirəm Bahar Studio-ya. Geyimim üçün Made in Italy Renaissance mağazasına təşəkkür edirəm. Paris Bistro restoranı və Elxan Hüseynova təşəkkürümüzü bildiririk. Elxan Altxət Hüseynov, Elxanın Instagram səhifəsidir. Studiyamızın belə gözəl dekorasiyası üçün Vax Flowers-a, xüsusilə Aydın bəyə dərin minnətdarlığımızı bildiririk. Və həmçinin bugün bizimlə bərabər olan Azərbaycan Milli Elmlər Akademiyasının media fotoqrafı Kamran Bağırova da xüsusi təşəkkürümüz var. İlqar, çox sağ ol. Çox sağ ol ki, gəldin. Hər gəlişin belə ayrı bir rəng qatır və doğrudan da bizə bu axşam çox böyük bir enerji, motivasiya. Hər zaman bax belə pozitiv və müsbət enerjili qal. Çünki müsbət enerjili insanlar azdır. Və tamaşaçılara son olaraq təbriklərini, ürək sözlərini eşidək və yeni il mahnısı gəlsin. Yeni iliniz mübarək olsun. Yeni ildə yeni arzular, yeni istəklər arzu edirəm. İstəklərinizin həyata keçməsini arzu edirəm. Və arzu edirəm ki, yeni ildə bütün arzularınız həyata keçsin, necə deyərlər. Və arzularınızın həyata keçmək üçün mütləq mənada sağlam olmaq lazımdır. Çünki həyatda ən önəmli olan şey sağlamlıqdır. Sağlam olmaq üçün də yəqin ki, tutuq xanımı biraz çox qulaq asın. Ümumiyyətlə, qadınlara qulaq asmaq lazım deyil. Amma ki, bu yerdə haradasa məsləhətdir ki, tutuq xanımın məsləhətlərinə qulaq asaq. Çox sağ ol, bu yaxşılığını unutmayacaq. Özünüzə yaxşı baxın dostlar, canınız baxın, sağlam, baxın. İşiniz avans, saatınız isə faydalı olsun. Ağ geyinib, bax ağaclar.
sözləri hamı söyləsin. Let's go.